Azərbaycan xalqının tarixini vərəqlədikcə örnək hadisələrlə qarşılaşırsan. Onlardan biri də hər xalqa mənsub olmayan xeyriyyətlikdir. Belə xeyriyyətlik ənənəsinə sadiq qalan xalqımızın 20-ci əsr ictimai, siyasi və mədəni həyatında silinməz izləri görünən, ömrünün sonuna dək təmənnasız xidmət göstərən, millətin inkişafı yolunda var dövlətini əsirgəməyən Bakı milyonçusu Hacı Zeynalabdin Tağıyevidir. O, müstəmləkə altında yaşayan hər cür tərəqqiyə, inkişafa səbəb olacaq vasitələrdən məhrum edilmiş millətinin sabahı üçün dövrün ziyalıları ilə birgə çıxış yolları axtarırdı. Yaxşı bilirdi ki, müsəlman Tatar adlandırılan millətinin tərəqqisi düşdüyü zülmət və zillət quyusundan qurtuluşu üçün mədəniyyət, mətbuat, təhsil lazımdır. Beləliklə, həmin işıb Tağıyevin Bakıda min bir əzab əziyyətlə açdırdığı müsəlman şərqində ilk dünyəvi qızlar məktəbindən şəfəq satdı. Hələ o zaman kimsə deyə bilməzdi ki, bu bina həm də yaxın gələcəkdə Azərbaycan Xalq Cumhuriyyətinin tarixi yadigarlarından birinə çevriləcək. Bakıda qızlar məktəbi açmaq istəyən Hacı Zeynalabdin Tağıyev əvvəlcə İmperator 3. Aleksandrdan icazə istəsə də cavab müsbət olmur. Çar 2. Nikolay taxta çıxanda Hacı yenidən buna cəhd edir. 1895-ci ildə Nikolayın tacqoyma mərasimində Zaqafqasiya müsəlmanlarını təmsil edən Hacı Zeynalabdin Tağıyev bu dəfə fürsəti əldən vermir. O, çarın xanımı Aleksandra Fyodorovnaya çox bahalı bir hədiyə bağışlayır. Eyni zamanda Bakıda onun adına qızlar məktəbinin açılmasını xahiş edir. Hacı nə etdiyini gözəl bilirdi. Bunun üçün özgə bir yol görünmürdü. 1896-cı ildə şifahi 2 il sonra isə rəsmi razılıq alan Tağıyev ilk növbədə məktəb binası üçün müvafiq yerin seçilməsinə və inşasına diqqət yetirdi. Qaragürcüklərin hədə qorxularına son qoymaq üçün o Məkkə, Mədinə, Kərbəlayı, Xorasan, Təbriz, Tehran kimi dini mərkəzlərə qardaş Türkiyəyə nümayəndələr göndərdi. Onların həmin şəhərlərin rəsmi din xadimlərindən aşağıdakı məzmunda imzalanmış və möhürlənmiş sənəd gətirdilər. Qurani Kərimdə qız uşaqlarının təhsil almasında heç bir qadağa yoxdur. Müsəlman qızları müasir məktəblərdə təhsil ala bilərlər. 1897-ci ildən Hacı bu istiqamətdə fəallığını artırsa da, Rusiya İmperatoru idarələrinin süründürməçiliyi ilə məsələnin həlli suni surətdə yubadılırdı. Hətta icazəyə məktəbin binasının yerinin müəyyən edilməsinə və tikintisinə 4 il vaxt sərf olundu. Müsəlman qızlar məktəbi üçün bina Bakıda, İsmailiyyə binasının yanında tikildi. Hacı bu işi mimar Qoslavskiyə həvalə edir. Məktəbin tikilib başa gəlməsinə 200 min rubla yaxın vəsait xərclənir. Binanın ərsəyə gəlməsinə dövrün böyük ziyalıları da iştirak edir. Həsən bəy Zərdabinin ömürgün yoldaşı Hənifə xanım bu təşəbbüsü daha çox bəyənir və Hacıya yardımcı olur. Nəhayət tarixi gün gəlir. 1901-ci ilin 1 payız səhərində bütün Bakı əhalisi məktəbin açılışına toplaşır. Kaspi qəzeti həmin hadisəni belə təsvir edir. Nikolayevski küçəsindəki gözəl imarət bayraqlarla bəzənmişdi. İkinci mərtəbədəki böyük zal gündüz saat 12-də dəvətlilərlə və şəhərin əyani əşrəfləri ilə dolmuşdu. Məktəbin yaradılması, tikilməsi barədə danışıqlardan sonra çıxışlar oldu. Məktəbdə oxuyacaq qızların xor dəstəsi bir neçə Azərbaycan mahnısı ifa etdi. Sonra məktəbin ünvanına göndərilən təbrik teleqramları oxundu. Əli Mərdən bəy Topçubaşovun oxuduğu təbriki Həsən bəy imzalamışdı. Orada deyilirdi, çox yaşa Hacı, bəli, beləliklə Hacının vəsaiti və vəsatəti ilə çarizm dövründə fədakarlıqla açdırdığı qızlar məktəbi xalqımızın zərif təbəqəsinin qara çadradan filasına, elm, təhsilə, yol açılmasına, iqtidad və qabiliyyətlərinin üzə çıxarılmasına əsas vasitə oldu.